Müasir silahların, yəni HMARS və MLRS-in Ukraynaya verilməsi Rusiya ərazisində olan strateji obyektlər, eləcə də şəhərlər üçün böyük təhlükə olduğunu göstərir. Bu fikirləri Axaraza tanınmış Rusiyalı hərbi ekspert, Milli Müdafiə Jurnalının baş redaktoru Igor Karoçenko deyib. Ötən gün Ağ Ev sözçüsü Amerika Birləşmiş Ştatlarının Ukraynaya 700 milyon dollarlıq yeni hərbi yardım paketi təqdim etdiyini açıqladı. Silahlar arasında müasir HMARS raket sistemləri də var. Burada bizim üçün ciddi narahatlıq yaradan amil məhz uzaq mənzilli bu raket kompleksinin Ukraynaya çatdırılmasıdır. HMARS yaxın və uzaq zonalarda zərbələr endirməyə qadir çox güclü silahdır. Bu silahların Ukraynaya çatma ehtimalının qarşısını almaq üçün Rusiya Ukraynanın cənubunda və qərbində mühüm nəqliyyat və logistika infrastrukturlarına zərbələri gücləndirməlidir. Əks təqdirdə bu raketlər ilə Rusiya şəhərləri vurulacaq deyə Karoçenko bildirib.